Vallahi ortaya ne ter gelip geçtiğini istemezsen, yorulmursan, eşk olsun kardeş. Əsker yoldaşının toyuna gəlibdir. Xoş gəlib, səfa gətirib. Xeyirdə görüşək həmişə, zamin. Atanın qədrini bil. Ay rahim, inşallah olarsan bir ata. Atalar bəxşedib bizi böylə gözəl şən həyata. Atadır ailənin başçısı, yol göstərəni. Ay atadır ailənin başçısı, yol göstərəni. Bir cefa keştek onu Tanrı özü etmiş eta. Bir oğul ki ata yüzüne bir de defa ağlamay. Bir oğul ki ata yüzüne bir de defa ağlamay. Hemin evladı çetin dehri demek zorundasın. Tutma yar etse de karışana gel evlada. Vay o günler atanın nalesi evladı tutar. Ay benim güzel balam, rahim balam, ömrü boyu ataları var olsun. Yaraşıqdır atalar cümle bütün kainata, teznem atayı. Sen ay güzel oğlan bir xəta yeri. 100.000 dostdan tanışdan artırdı valla. Bir qoca yata yeri. Ya Rabbim, ya Rabbim, çin eyləsən arzuları. Kəsmə kərəmini ata anadan. Oğul toy görmək, qız toy görmək arzusu olubdu başdan binadan. Kaş ata olanlar, ay Feyruz qardaşım, min həyəcanla qonaq qarşılasın, xoş gəldin desin. Kaş ata olanın qazandığını oğul qız toyunda qonaqlar yesin. Kaş ata olanın, ana olanın sevincdən, fərəhdən axsın gözyaşı. Kaş ata olanın, ana olanın oğul qız toyuna qarışsın başı. Sağı bu məclisin eşqi ilə dolandır badə. Oxuyacağım, oxuyacağım. Sağı bu məclisin eşqi ilə dolandır badə. Ömrümüz həsrətim meylə niyə geçsin badə. Bir cüt gül balamın bugün toy günüdür. İki növrəsdə cavanın bu gecə toy günüdür. Yəmişir nikah eyləmişik Fərhadə. Yaşa qardaş. Başqa bir ləzzəti vardır bir ata sağkən özü. Başqa bir ləzzəti vardır bir ata sağkən özü. Atalı borcunu ifa eləsin övlada, yığay öz başından.
batır qohum qardaşını. Yığa öz başına hörmətli qohum qardaşını. Ay rahim bundan da gözəl nə arzu olar dünyada. Bu gözəl mədisə bir şeir yazarsan şair. Bu gözəl mədisə bir şeir yazarsan bax hiç qorxma. Qorxma şair səni yerlər sanacaq dünyada. Vardı ziyafette şerafet bu gece. İki gül növrest için kurulup ziyafet bu gece. Xalqımız qüssey qəminən uzaq olsun ya Rəb. Bu səfa məclisinə yetməsin afet bu gece. Sən bir topa qızılsan, nə pul verirsən sən bana? Cəm olub dostu tanış, hamı xatir. Gül danış süphə qədər eylə zarafat bu gecə. Bu gözəl məclisə bir şeir yazarsan vahid. Sən də göstərməlisən ay ziyafətin məllim. Öz ansamblınla birgə xəlqə nəzakət bu gecə. Sən. Eşq olsun. Bir axtan bura bir fal qoymuram. Könlüm ata nəsiyyəti istəyir. Könlüm ata nəsiyyəti istəyir. Dillərinə qurban olum ay dədə. Dillərinə qurban olum ay dədə. Ay dədə. Ay dədə. İstəmişəm səhvim üstə döyməni. İstəmişəm səhvim üstə döyməni. Əllərinə qurban olum ay dədə. Əllərinə qurban olum ay dədə. Ay dədə. Ay dədə. Atay ölsən oğul gül tək solarmış. Atay saçlarını yolarmış ayım alaman ay canım. Ata ya da ay Fikret ata lazım olarmış. Yollarına kurban olum ay dede. Yollarına kurban olum ay dede. Bir zaman mənim də atam var idi. Kədərdən, qüssədən qaçaq idim mən. Bir zaman mənim də atam var idi. Həyatda hər kəsdən qoçaq idim mən. Varsa varımızdı, yoxsa ahımız. Amallar bölünməz dünya varına. Atadır qibləmiz, qibləgahımız. Sağlığında düşək hayatlarına. Gəlin, ata qədri bilən olmayaq. Əcəl ataları alandan sonra gəlin ata qəlbi qıran olmayaq. Atalar həyatdan köçəndən sonra. Atalar həyatdan köçəndən sonra. Şişəkəyə